İran ordusuna yaxınlığı ilə bilinən hərbi jurnalist Hüseyn Dalirian Twitter hesabındakı paylaşımında Azərbaycanla İranın hərbi gücünü müqayisə edib. Kanal Az Türkiyənin Milliyyət qəzetinə istinadən xəbər verir ki, Dalirian iddia edib ki, İranın hərbi gücü Azərbaycanın hərbi gücündən dəfələrlə yüksəkdir. Jurnalist İranın Azərbaycandakı kritik hədəflərə 1000 raket buraxaraq mübarizəni bir gündə həll edə biləcəyini irəli sürüb.